primadonna Giley Güzar etdi. Xidmətimdə duran bir insan poza eləyib, sifətində çox yaxşı bir şey eləmir. Onu başqa bir sənət nümayəndəsi görüb, qrimasa eləyibdi. Ona görə də mən elə adamları özümdən uzaqlaşdırıram. Çörəyimi yiyən adamlar, mənim dostlarım deyir, ay İlham axam, sənin çörəyin buynuzlu var, deyirəm, var yəqin. Mənə xidmət eləyən arxamda gəlir, misal üçün, qrimasa eləyir. Bunu mən görməmişəm, bunu görən olub. Üzünü turşudur. Turşudur üzünü də, hə, badımcan kimi turşudur üzünü. İşçisinin bu hərəkəti xanım İlhaməni özündən çıxartdı. Nə üzünü turşudursan? Gözəllik deyirsən məndə, gözəl dəri deyirsən məndə, atsan deyirsən məndə, status deyirsən məndə, tərbiyəli ailə deyirsən məndə. Mənim nəyimə üzünü turşuda bilərsən? Türk sənət dünyasının kraliçası İlhamə Quliyevanın əleyhinə son günlər bəzi məşhurlar açıqlamalar edir. Şöhrət ordenli sənətkardan növbəti xəbərdarlıq gəldi. Mənim əleyhimə bir iş eləsə, addım atsa, məndə kriminal açıqlamalar çoxdur. Həmən adamın kriminal açıqlamalarını çıxardacam üzə. Mənim nə zaman adımı çəksələr, çıxıb bir serial, bir şeylər danışacağım o adamla. Gələn dəfə yenə bir çaşsa, başqa seriyasını danışacağım. Ona görə yox ki, mən sışıqam, bunları yığıram. Yox, Bakı balaca şəhərdir. hər bir kəsin adını bilir. Bu şok açıqlamaların isə öz ünvanı var. Özdə bizi insanlar görəndə deyir, ay, filan kəs belə elədi, filan kəsin filan vaxtda Gəncə şəhərində belə bir iş hadisəsi oldu. Və yaxud başqa bir türklə belə oldu, elə oldu. Deyir, cəmat danışır, heç də soruşmursa. Deyirəm, valla, mən sizdən eşidirəm. Mənim üçün arada bir deyirlər ki, o brilliantlarını alır, taxır, çıxır. Ayıbdır, mən gör, hansı ailədə böyümüşəm, gör, kimin qızıyam mən, gör, mənim ailəmdə elə bir qadın yoxdur ki, Ruslan, onun barmağında bir qızıl halqası olmuş. Mən çox sevirəm zeynət əşyalarını. Mənim bütün zeynət əşyalarım doğum günlərimdə, bayram günlərində, bir şənliklərimdə, bir məclislərimdə hamısı mənə hədiyyədir. Mən istəyirəm bir yuvilir butikə açım. Mən də hara gedirəm, birinə brilliant bir zeynət şey qoyuram, aparam hədiyə. Çox var da, götürüblər mənə hədiyələrdir, mən də bağışlayıram. Saxlamışam, nəvəm böyüyəcək, evlənəndə onun xanımına çoxlu şeylər saxlamışam. Bir də özümə nə olub ki, hələ? Özümə nə olub ki, mən çox sevirəm gözəlliyi, çox sevirəm. İstəyirəm, baxdım belə, Navuşnik zadı taxmışam qulağıma, baxdım, görürüm ki, saçım zadını görürəm. Niyə, hər şey qaydasındadır. Nə gözə güzgüvüz var, yəni? Hə, bu çox bağlı bir güzgüdür. Qaşlar. Düzdür, elə bildi kəzim ki, brilliantdır, qaşları yox, Swarovskidir. Brilliant daşlardan da çox dəyərlidir, bahalıdır, gözəldir. Zaman elə bil geri gelir, sizin üçün, neynə misin? Ama sana deyinəm, tut elə, ayıb olsun sənin üçün. Sən bunları deyirsən, mən göz götürənəm, deyilmə də? Özümə hörmətim var, özümü çox sevirəm. Kim bunu mənə qadaqa eləyə bilər? Heç kim. Mən oradayam, bildiniz? Mən oradayam. Çox qorxur sizdən, yamaq. Niyə qorxur, mən babayqa, mən gözəl göçək bir xanımam, niyə mənlə qorxsunlar? Mən zəhmliyəm, zəhmim var. Bu açıqlamaları Şöhrət və Şərəf ordenli sənətkar 106.3 FM-də DJ Kazımın qonağı olarkən etdi. Primadonna digər xalq artisti Aygün Kazımovanın müdafiəsinə qalxdı. Mənim çox sevdiyim bir xanımdır Aygün. Gözəl sənətkardır. Şov biznesə o gələndə gözəl möhürlər vurub. Mənim olsun. Sevirəm mən, ay var gün var, sevgi dolu, bir ay gün var, hər kəs məni çox sevir, çünki mən sizin ay günəm. Tutuquşular, papuqaylar var, onu təkrar eləyirlər, gülməlidir, hamı gülür olaraq. Aygün elədiyi şeyi heç kəs eləməsin, hər dəfə deyirəm, Aygün bunun möhrünü vurub, keç otur yerindədir. Sən oturduğun yerdə də, Aygünə nə elədiyini niyə eləyirsən? O qız eləyib bunu, nə
nöqtəsini də qoyub artıq yaşa da olur, indi tamam başqa həyat yaşayır. Hər zaman həmkarlarına dəstək olan sənətkar bu dəfə Aygün Kazımovanın düşmənlərinə səsləndi. Hər zaman mən Aygünü müdafiə edirəm, çünki Aygün tıxsız balıqdır, mən demişəm, onun heç kəsdə işi yoxdur. Adam danışmayanda adamın çıxıb başında oturarlar. O da ərdən özünü müdafiə eləməlidir. Təki yox, sən də, mən də eləmədin müdafiə həyatım. Deyəcək, bu yedi bunu, amma mən yedizdirirəm. Mən heç vaxt icazə vermərəm ki, mənə söz atsınlar. Məni belə üzümə baxıb, gülüb arxamca danışsınlar. Bu da gündəmə bomba kimi düşəcək növbəti açıqlamalar.